Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, Prezident Vladimir Putinin səhhətinin pisləşməsi ilə bağlı yayılan xəbərləri təkzib edib. Fransanın TF1 televiziyasına müsahibə verən nazir bildirib ki, Putin kimi hər gün ictimaiyyət qarşısında olan şəxsdə xəstəlik əlaməti görmək ağılsızlıqdır. Qeyd edək ki, jurnalist dövlət başçısının xəstə olduğuna dair Avropada dolaşan xəbərlərin doğruluğu barədə Lavrova sual ünvanlayıb. Daha öncə Belarus Prezidenti Aleksandr Lukaşenko da şayələrə cavab olaraq Putinin həmişəkindən daha sağlam olduğunu bildirmişdi. Знаете, президент Путин ежедневно появляется на публике. Prezident Vladimir Putin gündəlik olaraq ictimaiyyət qarşısında çıxış edir. Siz onu televiziya ekranlarında görə çıxışlarını oxuya və dinləyə bilərsiniz. Düşünmürəm ki, ağlı başında olan insan bu adamda hər hansı xəstəlik əlamətlərindən şübhələnsin. Mən məsələni bu cür şayələri yayanların vicdanına buraxacağam.